Sabirabadın Xəlfəli kəndindən olan Cəfərovlar ailəsi 44 günlük vətən müharibəsində ailəliklə şücaət göstəriblər. Ehtiyatda olan Mayor Şahlar Cəfərov, qardaşı ehtiyatda olan Polkovnik Leytenant Bahadur Cəfərov və övladı Seyfi Cəfərli ilə birlikdə düşmənə qarşı mübarizə aparıblar. Şahlar Cəfərov müharibə başlayan kimi öncə oğlunu cəfəyə yola salır. Çox keçmir ki, özü də qardaşı ilə birlikdə ön cəfəyə yollanır. Amma Şahlar Cəfərov vətən uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalır. Mənim oğlum Cəfərov Şahlar 14-cü ildə hərbidən tərxis olundu. Onun yarımçıq qalan arzuları elə o idi ki, torpaqlarımız azad olmağından ötürü mən də orada iştirak eləyirdim. Ən nəhayət, deyərim ki, arzusuna çatdı. Əvvəl oğlun yola saldı cəbhəyə. Arxasıcdan da ən azı bir 5-6 gündən sonra da özü getdi, qardaşının ikisi. Şəhidin qardaşı Bahadur Cəfərov şəhidimizin davamçısı olaraq hərb sənətini seçir. 2016-cı ilin aprel döyüşlərində də iştirak edib. Sentyabrın 27-sindən başlayan vətən müharibəsində isə qardaşı və özü düşmənin məhv edilməsi əməliyyatlarında iştirak ediblər. Üçümüz də müxtəlif hərbi hissələrdə idi. Hərəmiz bir hərbi hissədə idi. Cuma keçən hərbi hissələrin hərəmiz birində idi. Ayrı-ayrı hərbi hissələrdə idi. Bizim üçün hamısı yenidir. Tək qardaşımızı götürmürük. Biz hər dəfə deyəndə şəhidlərə, dua eləyəndə bütün şəhidlər üçün deyirik. Şahlar Cəfərovun övladları ata itkisinin çətin olduğunu desələr də, onun şəhidlik zirvəsinə ucalması ilə qürur duyurlar. Şəhidlik deyən hamımız bildiyimiz kimi ən yüksək zirvədir. Hansı ki, atam bu yüzə zirvəyə layiq oldu. Şəhadətə yüksəldi, amma yenə də torpaqlarımız azad edildi. Yəni atamın da, əmimin də, mənim də, ümumi ordumuzun, xalqımızın istədiyi kimi torpaqlarımız geri qayıtdı. Bir tərəfdən düzdür, ağır itkidir, valideyn itkisidir, atamdır. Yəni insan üçün ən yaxın varlıqdır. Bir tərəfdən də böyük qürur hissidir. Komandiri olduğu batalyonun əsgərləri birlikdə Füzuli rayonunun Hadrut qəsəbəsinə azad edib. İndi Cəfərovlar ailəsinin qəhrəman övladları vətən yolunda yenə də döyüşməyə hazır olduqlarını bildirirlər. Mirəl Əkbər Hüseynov, Nərmin İbrahimova, Südabə Sabir qızı, ARB Xəbər, Sabirabad.